günler, vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xəzərə baxırsınız, Cangirdən efirdədir. Həftədə 5 gün saat 10:30-dan etibarən mən Tutu Zeynalovanın təqdimatında maraqlı qonaqlarla sizin qarşınızdayıq ki, sizə faydalı ola bilək. Elə fayda demişkən, faydalı olmaq üçün müəyyən biliklərə yiyələnməliyik və bu bilikləri kimlərdən alırıq? Müəllimlərimizdən. 5 oktyabr bugün Dünya Müəllimlər Günüdür. Mən bütün bu şərəfli peşə sahiblərini təbrik etmək istəyirəm. Öz müəllimlərimi də və bizi izləyən bütün müəllimlərin də bayramı mübarək olsun. Və arzu edirəm ki, müəllimlik və həkimlik peşəsi mənə görə çox müqəddəs peşələrdir və bu peşənin keşiyində durmaq, insanların sağlamlığının və həmçinin zehni sağlamlığında keşiyində durmaq bizim üzərimizə düşüb. Ona görə də çalışaq ki, peşəmizin öhdəsindən şərəflə gələk. Və bugünkü verilişimizin ilk qonağını təqdim etməzdən öncə mən istəyirəm bizim sponsorlarımız haqqında məlumat verim sizə. Biraz səbirli olun, sponsorlar haqqında məlumatı dinləyin ki, daha sonra qonaqlarımızdan maraqlı məsləhətlər alaq. Verilişimizin baş sponsor Sıra Reproduktiv Sağlamlıq Mərkəzidir. Sən ana olacaqsan. 24 ildir bu şuarı rəhbər tutan Türkiyənin və Azərbaycanın tanınmış uzman doktoru Öndər Tulumbacı adı ilə bağlı olan Reproduktiv Sağlamlıq Mərkəzində sonsuzluqdan əziyyət çəkən ailələri uğurla müalicə edərək onlara valideyn olmaq sevincini yaşadır. Öndər bəyin qəbulunda olan cütlüklərin ocağından tez bir zamanda körpə səsi eşidilir. Dərdinizə axtardığınız dərman üçün artıq ölkə xaricinə getməyə ehtiyac yoxdur. Axtardığınız məkan Reproduktiv Sağlamlıq Mərkəzi Həkiminiz Öndər Tulumbacı olsun. Daha ətraflı məlumat üçün 051-970-4050, 051-522-4050 nömrəsinə zəng edib qəbula yazıla bilərsiniz. Digər sponsorumuz isə bizim verilişimizin xüsusi sponsoru olan SunLab laboratoriyasıdır. Mənim də ailəmin də çox güvəndiyi bir laboratoriyadır. Bunu ilk növbədə qeyd edim. Çünki SunLab laboratoriyasının əsası 2016-cı ildə qoyulmuşdur. Laboratoriya 5 diaqnostik şöbədən və 18 bölmədən ibarət olaraq fəaliyyət göstərməkdədir. Ümumilikdə 3000-dən çox müxtəlif tipli analizlər laboratoriya tərəfindən həyata keçirilir. SunLab laboratoriyasında bütün test nəticələri keyfiyyətə nəzarət departamenti və uzman həkimlər tərəfindən yoxlanıldıqdan sonra pasientlərə təqdim edilir. Qeyd edim ki, laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur. Mütəmadi olaraq müxtəlif beynəlxalq akreditasiyalardan keçən laboratoriya Türkiyə, Almanya, İngiltərə və s. ölkələrin laboratoriyalarına əməkdaşlıq etməkdədir. Laboratoriya olaraq missiyamız müştərilərimizə beynəlxalq keyfiyyət standartları üzərində qurulmuş doğru, dəqiq və eyni zamanda yenilikçi xidmət göstərməkdədir və ünvanı xatırladım. Bakı şəhəri Mirəli Qaşqay 85, əlaqə nömrəsi Ulduz 77-07. Maşallah, sponsordan boğuluq. Çox olsun, çox olsun. Növbəti sponsorumuz isə bizim Araş Estetik Klinikasıdır, bizim dostumuzdur. Və Araş Estetik Klinikasının həkimi də yeri gəlmişkən studiyamızın ilk qonağıdır. Amerika ağız implantologlarının fəxri diplomatı Dr. Sənan Xan Kişiyev öz xidmətlərini Araş Estetik Klinikasına sizə təqdim edir. Klinikada aparılan müayinələr ən müasir üsullarla və ödənişsiz həyata keçirilir. Əməliyyatlarda müasir avadanlıqlardan istifadə olunur. Burada lazer cərrahiyyəsi yüksək səviyyədə aparılır və hal-hazırda qeyd edim ki, Araş Estetik Klinikasında implantasiya düz 30% endirim var. Buna görə də müraciət edin Araş Estetik Klinikası Dr. Sənan Xan Kişiyevə. Əlaqə nömrəsi 012-597-1565 və ya 055-210-0143. Və Sənan Doktor hal-hazırda studiyamızın qonağıdır. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Sağ olun, necəsiz? Sağ olun, siz necəsiz, doktor? Biz də. Yaxşı olasınız. Necədir müraciət edən pasiyentlər? Hansı şikayətlərlə ən çox sizi narahat edən və elə bir sual varmı ki, məsələn, onu hər gələn pasiyent sizdən soruşur və düzdür, biz bezmirik pasiyentlərə bu sualların cavabını verməyə, amma yenə də bu ekran vasitəsilə də o məlumatları çatdıraq onlara. Ən çox verilən suallar, doktor, garanti verirsinizmi? Zamanət olacaqmı? Mən o suala bir siz necə cavab verirəm? Mən evdən çıxanda garanti verməmişəm, geri qayıdacaq. Yəni, hər bir işin öz, belə deyək ki, müsbət tərəflər olur. Uğurlu, uğursuz faizləri var. Biz də izah edirik ki, yəni doktor, 100% garanti verirsiniz. Deyəm, siz belə verməyin. Deyin, uğurlu nə dərəcədə uğurlu olacaq və neçə faiz uğursuz olacaq? Mən sizə bunları deyim. Amma yəni götürüm, siz gəlmişsiniz deyək paltar almağa və mən bu paltarı tərifləyəniyəm də. Düzdürmü ki, bu belədir, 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 bununla yaxşı yoxdur. Əlbəttə ki, siz mənim yanıma gəlmişsiniz.
mən öz işimi tərifləməliyəm. Deməli, mənlə mükəmməli yoxdur, mən ən yaxşısıyam, 100% amanət. Amma bilin ki, yəni bu biraz yalan kimi çıxır. Biz də indi siz bizi efir vasitəsilə izləyirsiniz, tibb universitetdə izləyirsiniz, qapılarımız açıqdır, şəffafdır, hər adam gəlib baxa bilər. Yəni düzgün danışaq. Mənim işin öz riskləri var, faizləri var. Yəni, hər burun əməliyyatı eləyən məmundurmu? Yəni, sual verir. Plastik əməliyyatdır. Əlbəttə ki, biraz tənəfüsündə problem var, biraz qığırdağında problem var, biraz əyrilində problem var, biraz profil şəkil çəkəndə bəzi şeylər xoşuna gəlmir. Həmçində çənə əməliyyatını. Xırda əyrilik ola bilər, naraçılıq ola bilər, diş implantasiyasında deyək, dişlər ana dişi kimi fəaliyyət göstərməyə bilər. İstənilən halda əvvəlkindən daha yaxşı olur. Əlbəttə ki, biz də onu deyirik, 90-95% uğurlu olacaq. Bu çox yaxşı nəticədir. 90-95% da, yəni biz gözümüzə görə gedmişik, göstərmişik, məsələn, nəsə göz naraçılığı olur da, işləyəndə, zəifliyi yarananda. Yəni, bizə göz doktorları deyir ki, yəni, görmə 75-80% olsa, yəni, min şükür elə, əla, yaxşıdır. Nə istəyirsiniz, doktor ondan artıq? 80% gördünüz bəstidə. Amma biz deyirik, göz doktoru kimi demirik, biz deyirik, bizdə o işimiz 90-95% uğurlu olmalıdır. O deməkdir ki, 90% az faiz dör. Elədir, məncə, ümumiyyətlə, faizlərə bölmək lazımdır. Çünki risk baxımından necə ki, düz yol gedərkən ehtimal var ki, ayağımız burkular, yıxıla bilərik. Hər işin elə bir riski var, bu da normaldır. Yəni, həyat elə, məncə, bundan ibarətdir. Hər şey 100% olsaydı, o zaman yaşamanın da bir mənası olmazdı. Keçək implantasiya. İmplantasiya əməliyyatından qabaq, ümumiyyətlə, bu manipulasiyadan qabaq. Hansı müayinələrdən keçir pasiyentlər? Bu mənim üçün maraqlıdır. Çünki biz son illərdə görürük ki, mütəmadi olaraq insanlar müəyyən qida əlavələri qəbul edirlər və yaxud hər hansı bir dərman qəbul edirsə pasiyent, yanaşı bir xəstəliyi varsa, o zaman bu implantasiya əks göstəriş ola bilərmi? Yox, əks göstərişdir. Yalnız ürək damar xəstəlikləri, kim ki aspirin, kardiomaqnil içir, biz onları 4 gün, 5 gün dayandırırıq. Çünki qanaxma ola bilər. 4 gün, 5 gün dayandırandan sonra biz rahat əməliyyatımızı edə bilərik. Heç bir sıxıntımız yoxdur. Yəni, 4-5 gün antikoagulantların saxlanılması kifayət eləyir ki, biz əməliyyata götürürsünüz. Bəli, onu çox doktorlar demir, amma biz yenə cərrah olaraq həmişə deyirik. Deyir, doktor, mən neçə klinika gəzdim, getdim, mənə demədilər. Dedilər, otur eləyədir. Bax, sual verən yoxdur ki, siz aspirin, kardiomaqnil içirsiniz və orada deyək, sümük köçürməsi təklif edirlər, sinus lift əməliyyatı. Həmin ərəfədə qan duru olur. Ondan sonra gematomalar, üz göyərmələri, şişməsi, yəni yaradan qansızması sizi böyük bir problemə gətirib çıxardır. Ən azı həkimlə sizin aranızda inciliklər olacaq. Ona görə biz öncəsi deyirik ki, bu faktorlara qeyd edək, faktorları dayandıraq, ondan sonra işimiz mükəmməl olsun. Hətta qan analizi, məsəl üçün çox klinika bilirsiniz, qan analizi istəmir. Siz, məsəl üçün, virus infeksiya istəyə bilərsiniz, laxtalama istəyə bilərsiniz. Məsələn, klinikalar var ki, analiz istəmir. Bizim klinikada fərqli olaraq analizlər biz istəyirik. 6 ay, 7 ay hətta analizləri, yəni qəbuldur. Bu yaxınlarda cavan qız müraciət edib bizə. Məsəl üçün, deyir, doktor, analiz nəyə lazımdır? Oturum eləyim də, məsəl üçün. Çənə çıxmayan dişlərdir, çənə əməliyyatına hazırlıq gedir filan. Yəni, deyirəm, yox, gedin infeksiyaları verin. Təəssüf ki, infeksiyalar verəndən sonra bir laborator verir sifilis ya spit pozitiv. Yəni, qızın da valideynləri pozulur, yəni psixoloji olaraq durum pozulur. Deyir ki, yəni, mən gəlmişəm, bəli, spit ya sifilis cavab səhv gələndə, ya düz gələndə artıq əməliyyat unudulur. Ondan sonra yaxşı ki, təkrar başqa laboratoriyaya analiz verirlər və görürlər ki, o laboratoriya cavabı düz verməyib. İki yerdə yoxlayırlar, yəni cavab təmiz çıxır. Ondan sonra sakitləşir. Bana deyirəm, mən indi təsəbbür edin, mən əməliyyat eləsəydim sizə. Gecədə siz də yoxlusunuz. Bəli. Çıxıb gedəcəkdiniz, kosmetoloji, ya ginekoloji prosedurda, qan yoxlanışı olanda sizə deyər dəlil eləməsiniz, spit pozitivdir, ya sifiriz. Və yaxud hepatit məsələn, virusu çox yayılıb. Hepatit aşkar olunur. Siz oturub deyəcəkdiniz ki, mən dişdən keçib. Kimin yanında olmuşam? Sənan doktorun yanında. Siz o implanta görə, o çənə əməliyyatına görə, o çıxarılan dişə görə çox sağ ol demiciniz. Gəlib bizlə bir dava salacaqdınız. Deyəcəkdiniz ki, qaş çıxardan yördə mənə virus qanına saldınız, virus ömürlük mənləndir. Ona görə bizdə yoxlanışlar var, qan yoxlanışları var. Məncə də, həm siz işinizi siqorta alırsınız, həm də xəstə rahat olur. Və bizdən sonra da yoxlaya bilərsiniz. Bizdə həmişə siz deyirdiniz, yəni verilişlərdə, biz indi deyirik, bizim sterilizasiyada VIP yüksək səviyyədədir. Mən öz gözümdən görmüşəm. Bəli, iki qat, açıq paketlənmə, bağlı paketlənmə, yəni biraz o sahədə biraz biz çox-çox həssas olmuşuq, hətta lazımsız dərəcədə. Amma biz
görür ki, sterilizasiya çox önəmlidir. Elədir. Ümumiyyətlə, məncə hər bir həkimin... Heç bir həkim istəməz ki, xəstəsi ondan narazı getsin. Bu faktdır. Və hər bir həkimin işinin mükəmməl olması üçün bugün müasir təbabət çox yəni şanslıdır, imkanlarımız çoxdur. Bax, elə implantasiya gələn xəstələr daxil oldular, müayinə etdiniz, o günü yəni, təyin etdiniz ki, bugün gələcəksiniz. Siz anestezik olaraq, sənakan kişi olaraq, pasiyentlərin məmnuniyyəti üçün, yəni bugün... Qızıl standartlar hansıdır implantologiyada ki, bəli, bütün dünyada bu proses belə həyata keçirir, bizdə də belədir. Yəni, step by step deyilir, addım-addım. Addım-addım. Yəni, müayinə, rengen, kompüter tomoqram lazımsa. Rengeniniz də var, yəni başqa yerə göndərmirsiniz. Bəli, indi arada bir pasiyentlar gəlir əlində 5-6 disklə, inam elə bir klinika, 2 klinika, əlində 5-6 rengen gətirir. Ehtiyac yoxdur, efir vasitəsilə deyirəm. Çünki bizdə hər şey ondan qiymətdə aşağıdır. Yəni, hər bir klinikada hər bir şərait var. Gəlin, istifadə edin. Kontrol rengenlər belə, ödənişsizdir belə. Yəni, gəlib istifadə edə bilərsiniz. Yəni, biz istəyirik. Qan analizi dediyimiz kimi problemi yaşamasın. Nə pasiyent, nə biz. Yəni, o pasiyentin özünə check-up-ı ildə bir dəfə qan vermək məsləhətdir. Və ondan sonra prosedurun özü, bilirsiniz, siz də efir vasitəsi deyirsiniz, endirimlər var. Uzaq bölgələrdən xüsusi, yəni biz endirimlər edirik, çünki orada ağız vəziyyəti, çənə sümüyü daha pisdir. Rayon yerində pasiyent qalır, tez-tez şəhərə gələ bilmir, vəziyyət pisləşir. Ona görə biz ona kömək etməyə hazırıq. Tez bir zamanda, qısa zamanda. Pandemiya dövrünə görə bilirdiniz ki, həmişə müayinəmiz pulludur, ödənişlidir. Pandemiya görə biz müayinəni ödənişsiz elədik. Yəni, istifadə eləsin. Yəni, gəlib demək ki, sənə doktor, bilən mənim dişlərimə bax, gör, neynəmək olar? Bu ödənişsizdir. Ödənişsizdir, bəli. Biz öz fikrimizi çox vaxt edirik. Günə 10-15-20 xəstə gələ bilər. Heç bizə iş elətdirməyə də bilər. Nəsə, malicə elətdirməyə. Amma biz tövsiyəmizi, sözümüzü deyə bilərik. O qədər orada problem görə bilər. Deyə bilərik, get doktorunuza bunu deyin. Ya digər doktorunuzu seçin. Burada bu işi edin. Yəni, şərt deyir ki, siz bizdə nəsə edəsiniz. Şərt deyir ki, biz sizə köməli göstərək. Düzgün yönəldəsiniz. Bəli, düzgün yönəldək. Doktor, bu implantlardan danışmışkən, bax, dediniz ki, bəzən olur ki, bölgədən gəlir kimsə. Qalmağa yeri yoxdur, qoxmanın evində qalır. Bir dəfə neçə implant yerləşdirmək olar? Bax, belə bir pasiyent hansı ki, rayon yerindən gəlib, bir yerdə implantlar qoyuldu. Məsəl üçün, o implantın üzərindən, əgər onun ağzında öz protezi varsa, implant üzərinə öz protezi yerləşdirildi və ondan sonra, məsəl üçün, dişlərlə, yəni pasiyent yola salına bilər. Amma bu hallarda, haradakı sümi normal, çənə sümi normal, yəni problemlər yoxdursa, o zaman belə biz bu formada apara bilərik. Görürsünüz, diş əti, yəni qoyulan implantların vəziyyəti, yəni qalınlıq var, sümi hündürlüyü var, sümi sərtliyi var, alınırsa. Alınmayandan sonra, əlbəttə ki, məsəl üçün, bax, bu formada pasiyentdə haradakı sümü köçülübdür. Burada müvəqqəti konstruksiya deyə hazırlanır 3 gündən 20 günə qədər. Ondan sonra farfor, yəni metalsız keramika dişlər hazırlanır və pasiyent bir neçə aydan sonra bu formada dişlərinə klinikanı tərk edir. Məmnun. Gəlib düzərtdib, rayona gedib, yenidən qayıda bilər. Bəli, qayıda bilər, qayıda bilər. Heç bir sıxıntımız, problemimiz yoxdur. Hətta bizdə olub pasiyentlar ki, gəlib rayondan deyib ki, məsələn, biz sizi seçmişdik, alınmadı yola görə, filan, amma orada çətinlik yaşadıq, problem yaşadıq, çəşki elə vaxtında burada eləyərdik. Deyim, əlbəttə ki, biz gündə bu işi edirik, gündə əməliyyat edirik, yəni xaricdən görürük onu, gedirik xarici universitetlərdə, yəni elmi məqələləri çap olunanda biz görürük bunu, həmin innovasiyadır, klinikada istifadə edirik. Hər yerdə onu edə bilməzlər. Ona görə, yəni bizdə bu cərrahi ixtisas üzrə, yəni bu işlər digərlərdən fərqlənir. Ona görə siz bizi seçin, bu cərrahiyasını, cərrahiya sonrası protezlənmə, implant üstü protezlənmə, bizdə bu səhvlər azdır. Laboratoriyada, məsəl üçün, bax, belə işləri rəqəmsal işləyir, kompüterlə işləyir, bizdə xarici bir yığma bir komanda var, hansılar ki, gəlib xaricdən, yəni bahalı-bahalı avadanlıqla, 3D skanla, xüsusi cihazlarla bu dişləri hazırlayıb pasiyenta təqdim edə bilər yüksək səviyyədə. Bax, bu dedizə cihazlar, skan, müasir və s. bunlar biraz adamı vahiməyə salar ki, yəqin ki, çox bahalı şeydir. Yəni, hər kəs istəyir ki, öz büdcəsinə uyğun prosedur keçsin. Mütləqdirmi ən bahalı implantı yerləşdirmək, ən bahalı üzərindən işlər qurulsun? Yox, mütləqdir. Ona görə bizdə 3-4 seçim var. Pasiyent əgər büdcəsinə görə dişi yoxdur, problemi böyükdür. Diş istəyirsə, biz burada Koreya deyə İsrail implantları təqdim edə bilər. Hansılar ki, 15-20 il özünü normal apar. Şərt 4, metalsız keramika, çırpon, pres eləyəsən, gibrid konstruksiyalar, yəni hansılar ki, bax, belə deyə görünür ki, bu formada, yəni tamamilə seçilmir, kompüterlə yığılır.
metal keramika konstruksiyaları var. Sadə, tez qoyulan, düzdür. Məsəl üçün 4 qiymətinə görünən bir dişdir. Amma yenə də ağız reabilitasiyasını tam cavabdə daşıyan bir konstruksiyadır. Yəni 80-ci, 90-cı illərdə, 2000-ci illərin əvvəlində indənə qədər o işlər müasir idi. Artıq ki, metalsız keramikalar gəldi, sirkon dioksid, gibritlər, pres keramikalar, onları sıradan çıxartdı. Amma yenə də büdcəyə görə pasiyent gəlir, biz yox demirik. Hər bir növ təqdim edib zamanətli bir şərait yarada bilərik. İstənilən halda əvvəlkindən daha yaxşı olur, yəni qiymətdən asılı olmayaraq. Əlbəttə ki, yəni hər bir seçim pasiyentdə yəni mövcuddur. Yəni biz yox deyə bilmirik. Hətta mən deyirəm, məsəl üçün, digər klinikalarına yoxlayın. Sizə orta və orta yuxarı müalicələr təqdim edirlər. Götürün bizim diskimizi, digər klinikalarını yoxlayın. Əgər bizim müalicədən sizə kimsə nəsə aşağıdırsə, siz gəlin, biz sizə xüsusi əlavə nəsə. Amma biz bilirik, bizdə, çünki efir vasitəsilə deyirik bu qiymətləri, verilişlərlə, sizin verilişlərlə, İnstagramla. Yəni, biz elə bir yanaşma yaratmışıq. Hamı yararlanır. Bəli, hamı gedib 5-6 dənə klinikanı öyrənib qiymətləri, sonra bizə gəlib, biləcək ki, yəni bizdə münasibdir bu. Yəni, amma keyfiyyət, sterilizasiya, illər təcrübəsi, bizim tibb universitetinin təcrübəsi, hansı ki biz müəllim olaraq gündəlik... Siz dərs deyirsiniz, hər gündəlik həkimə. Bəli, biz dərs deyirik tibb universitetinin gündəlik xarici dilində, məsəl üçün Azərbaycan dilində, Rus dilində biz dərs deyirik. Ona görə biz məcburuq gündə bu ədəbiyyatı açaq, bu posterları açaq, yenilikləri açaraq, xarici kitabları, ingilis dilində dərs demişkən öncəsi bunları təkrarlayaq və gündəlik bu təcrübəni görək. Ona görə bizim təcrübədən istifadə eləmək istəyirlərsə, minimal qiymətlə, yüksək səviyyədə sterilizasiyadan gəlsinlər, bizdən istifadə etsinlər. Doktor, ola bilərmi ki, məsələn, biz hərdən eşidirik ki, filan implantı qoydu, tutmadı, bədən götürmədi və s. Belə hallar sizdə... Çox-çox nadir hallarda. O da ki, deyərdim, implant tutmaması yalnız pasiyentin özü ilə bağlıdır. İrinli nahiyyə qoyuruqsa, implant tutmaz. Ona görə irinli nahiyyəni təmizləmək lazım, bir ay, üç ay gözləmək lazım, ondan sonra implantı qoymaq lazım. Amma əgər steril zona belə bir nahiyyə biz implant qoyuruq və sonra belə bir dişlər əldə edirik, belə nahiyyədə hər də ki, biz sümi yerinə düzgün qoymuşuq, implantı düzgün qoymuşuq, istər bu Koreya olsun, Almanya olsun, İsveç olsun ömürlük sığorta ilə protokol düzgündürsə, o deşirmə protokolu sürəti, o cihazın sürəti, məsələn, yaranın açılması, yaranın düzgün tikilməsi, yenə deyirəm, müəllim olaraq kitab onu yazır bizə. Yəni, neçə nömrə ilə biz onu tikməliyik, neçə nömrə ilə alətlərlə açmalıyıq, hansı növ alətlərlə deşməliyik, hansı sürətdə və yara xoşumuza gəlməyəndə nə yazmalıyıq. Bunları biz əzbər yuxuda da bizi qaldırsalar, biz onu deyəcəyik. Əlbəttə, implantla problem ola bilməz. Amma belə nahiyyədə pasiyent başlayacaqsə, hansısa bir salatı yeməyə, tortu yeməyə. Biz görmüşük təcrübə, o pasiyentlərin artıq dostuq. Pasiyent qadın da 60 yaşında alt-üst böyük iş gördü. İsveçin ən bahalı implantını qoyduq. Sümi köçürtdü. Qızları yığışdı Türkiyədən. Oradan, ay doktor, bu Türkiyədə də məsəl üçün bu işi biz maraqlandıq. Amma bu burada çox böyük bir iş oldu. Yəni maliyyəmiz filan. Dedim, siz ən bahalısını, bahalısını seçdiniz. Amma nə oldu? Üç gündən sonra... Türk baxlavası yedi. Xəstə özümə deyir ki, doktor, saxlaya bilmədim özümü ad gündə. Ağız yara, tikiş, gözləri, müvəqqəti dişləri. Yəni deyir ki, mən getdim, salat yedim, tort yedim, nə bilim, ad gündə onu yedim bunu. Biz gördük ki, tikişlər açılıb, məsəl üçün, yaradan problem və beləliklə biz ikinci... O zaman siz o dönəmdə, yəqin ki, sulu qidalanma tövsiyə edirsiniz. Biz sulu duru qidalanma. Ona görə belə problemlər şərt deyir ki, siz bahalı implant edəsiniz, bahalı əməliyyat edəsiniz. Qulluq da önəmlidir. Qulluq önəmlidir. Ondan sonra bu pasiyentə yenə biz ikincili döndük, yara ikincili dərmanlarla təyin elədik, tez-tez izlədik və Allahın köməyi ilə fəsad olmadı, müvəqqəti diş yerləşdirdi. İndi də illər keçib, yada salır o gülə-gülə bu məsələni. Dedik ki, utanırdım sizə, deyim ki, mən o ad gündə yedim nəsə. Yəni, yaxşı ki, deyib. Yaxşı ki, amma yenə də çoxsu demir pasiyentlər. Çox adam demir. Bəli, implantın böyründə bir çirk var, müqavilələr var bizdə, yazılıbdır ki, o olanda 24-48 saat ərzində klinika müraciət etmək. Çirk var, ya irinləmə var. Deyirəm, bax, nə iş görmüşsünüz, xanım? Deyir, heç nə. Doktor, öz-özünə oldu. Amma biz bilirik illər ərzində, öz-özünə implant ətrafında çirk, yəni iltihab prosesi yaranmaz, zədəliyib.
heç bir pasiyent boyun almır ki, mən implantı zədələnmişim. Mənim də başıma tez-tez gəlir. Bəli, amma biz deyirik, qorxmayın, siz deyin. Amma yəni bizim üzərimizdədir onsuz da bu. Müqavilə əsasən bu bizim üzərimizdədir. Yəni həm həkim, həm xəstə məsuliyyəti olmalıdır. Əlbəttə ki, pasiyent məsuliyyətdə olsa bizim əlimizdə demək olar 99% uğurlar olur. Ancaq uğurlu məsələlər. Bizim neçə dəqiqə vaxtımız qalıb? Mən istəyirəm biz çənə əməliyyatlarına da toxunaq. Cəmi 2 dəqiqə vaxtımız qalıb. Mən istəyirəm çənə əməliyyatları görüntülərini də görək. Çünki bu problemlə də kifayət qədər çox gəncimiz baş-başadı və məsələni həll etmək üçün əslində çox asandı məsələni həll etmək və nəzərə alsaq ki, həyat keyfiyyətiniz dəyişəcək. Bax, görürsünüz, brekit ağza qoyulubdur. Uzun müddət, məsəl üçün, Türkiyədə ya bizim Azərbaycanda bu belə bir çənəni, hansı ki, görürsünüz, bu pasiyenti profildən göstərir sizə, belə bir pasiyentlər. Uzun müddət brekit vasitəsilə malicə edirlər. Dişlər sıradan çıxır, laxlayır, oynaq başlayır, səslər əmələ gəlmir, artroz bilirsiniz, nə xəstəlikdir səs, yəni xırt, tıq-tıq səslər əmələ gəlir və geriyə doğru dönmür. Əlbəttə ki, belə pasiyenti əməliyyatsız mümkün də öyrətmək. Yəni, biz də bu pasiyenti 16-17 yaşdan sonra alırıq brekit malicə əməliyyata və ondan sonra, bu əməliyyatdan sonraki nəticə, yəni göz qabağındadır, görürsünüz, yəni bu formada olmalıdır. Və belə çənələr hansılar ki, 3-cü klas adlanır, yəni üst çənə geridədir, yuxarı çənə, aşağı çənə qabaqdadır və biz yuxarı çənəni qabağa doğru, məsəl üçün, əməliyyat yolla veririk, aşağı çənəni geriyə doğru veririk və ondan sonra həmin brekit üstünə malicə gedir, yəni ən düzgün yolu budur, görürsünüz? Və mən çox təəssüf ki, doktor, vaxtımız bitib. Mən ümid edirəm ki, növbəti verişlərimizdə biz yaxşı olub ki, ümumiyyətli bir veriş sırf çənə haqqında danışaq. Mən tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, qonağımız Araş Estetik Klinikasının həkimi, üst çənə cərrahı, implantolog doktor Sənan Xankişiyevidir. Siz də əgər hər hansı bir ağız boşluğu və ya çənə nahiyyəsində problemlə baş-başasınızsa, mütləq müraciət edin. Çünki dünya ilə eyni anda müasir avadanlıqlar və standartlara uyğun olaraq müalicəni məhz Araş Estetik Klinikası doktor Sənan Xankişiyev sizə təqdim edir. Görüşərik yenidən doktor. Qısa fasilədən sonra biz gözlərimizdən danışacağıq. Görək gözlərimizin sağlamlığını necə qorumalıyıq. Xəzərə baxırsınız dostlar, Cangüdən davam edir. Mən qeyd etmək istəyirəm ki, Cangüdən verilişinin baş sponsoru Reproduktiv Sağlamlıq Mərkəzidir. Siz də övlad sahibi olmaq istəyirsinizsə, mütləq doktor Öndər Tulumbacıya müraciət edin. Xüsusi sponsorumuz ən dəqiq analizlərin zəmanətini verən Sanlab Laboratoriyasıdır. Siz də analizlərinizi məhz Sanlab Laboratoriyasında verin ki, sağlam olduğunuza əmin olasınız. Və sponsorumuz, verilişimizin sponsoru Araş Estetik Klinikasıdır. Hollywood gülüşünə sahib olmaq istəyənlərin köməyinə məhz Araş Estetik Klinikası doktor Sənan Xankişiyev gəlir. Və növbəti qonağımızla biraz əvvəl də qeyd etdiyim kimi gözlərimizdən danışacağıq. Ümumiyyətlə, gözlərimiz, ürəyimiz, bunlar yəqin ki, bütün orqanlarımız bizim üçün vacibdir. Amma biz sorğu keçirsək ki, hansı orqanınızı itirməyə daha çox qorxarsınız, yəqin ki, bir çoxlarımız gözlərimiz deyər. Çünki bir anlıq gözümüzü yumanda başa düşürük ki, gözlərimiz olmasa biz dünyanı, ətrafı, dostlarımızı, iş yoldaşlarımızı, ailəmizi görə bilmərik və gözlərimizi qorumaq da vacibdir. Nəzərə alsaq ki, mahnıların da bir çoxu, məhz gözümün nuru, başımın tacı, göz nuru, ürək haqqında yazılır. Birinə xoş söz deyəndə də deyirik ki, sən mənim ürəyimsən və yaxud gözümün işığısan və s. Demək ki, bu da hardasa bizə bir daha göstərir ki, nə qədər vacib və önəmlidir bizim üçün bu orqanımız. Biz bugün elə müəllimlər günüdür, göz xəstəliklərinin, biz baxsaq ki, risk qrupunda olan şəxslər kimlərdir, biz müəllimləri də burada nəzərə almalıyıq və qonağımız Spiro Hospitalın oftalmolog cərrahı Anar Quliyev hal-hazırda studiyamızda da dostlar və gözlərimiz haqqında məhz Anar doktor bizə məlumat verəcək. Hər vaxtınız xeyir olsun. Aqibət xeyir, təşəkkür edirəm. Bugün biz qlaukoma xəstəliyi haqqında danışacaq. Əslində, bu xəstəlik haqqında yəqin ki, həkimlər də çox danışmağı sevmir. Çünki xəstənin qarşısında bir o qədər də üzümüz ağ olmur. Nədir qlaukoma? Qlaukoma Azərbaycanda xalq arasında qara su deyirlər. Qlaukoma göz daxili təzyiqin yüksəlməsi ilə gedən və görmə sirrini zədələyərək görmənin zəifləməsinə bəzi hallarda körlüğuna səbəb olan bir xəstəlikdir. Bu qlaukoma, yəni hər yüksək təzyiq
Glaukoma deyil. Glaukomadır mı? Yox, hər yüksək göz təzyiqi, göz daxili təzyiq müxtəlif üsullarla ölçülür. Bu, əvvəllər primitiv bir üsulla Maklakov deyilən bir üsuluydu, bu yüklərlə ölçülür ki, o gözün çəkici belə buraxırdıq, onun üstündə rəhlənirdi, onu vərəqə köçürürdük. O vərəqin diametrinə, o ləkənin diametrinin nəticəsində müəyyən edirdi ki, bu göz daxili təzyiq nə qədərdir. Bəzi hallarda əllə yoxlayırıq, çox təcrübəli həkimlər həyatında çoxlu qlaukom xəstəsi və ya xəstə görmüş həkimlər barmaqları ilə ucu hiss olunur. Gözün üst qapanır. Bəli, üstdən təzyiq edirik, bu göz daxili təzyiqin yüksək və normal olması hiss olunur. Son dövrlər çox digital cihazlar var göz daxili təzyiqi ölçmək üçün. Bunlarla müəyyən edir. Amma hər yüksək göz daxili təzyiq bu hələ qlaukoma deyil. Hər normal təzyiqdə hələ qlaukoma olmadığı deyil. Yəni, qlaukomun olmadığını dəlalət eləmir. Məsələn, göz daxili təzyiq tutalım, 15-16 mm zivə sütunudursa, bu hələ o demək deyil ki, bu şəxsdə qlaukoma yoxdur. Bu, çox dərin bir müayinə gərəkdirən, bir müayinəyə tələb edən bir xəstəlikdir. Biz qlaukoma deyəndə el arasında qara su xəstəliyi kimi tanılır. Yəqin özü qaradır ona görə adında qara su qoyurlar. Qara ləkə də gəlir belə. Yuxarıdan belə bir qara ləkə sanki bir qara su axır belə. İnsan baxarkən belə yuxarıdan ləkə sanki bir qara bir şey axmış kimi görür. Bax, elə mən onu soruşacaqdım ki, bir insan necə bilsin, onda qara su xəstəliyi var yoxsa yoxdur? Yəni, siqnal simptomlar hansıdır ki, fikirləşməlidir ki, məndə bu xəstəlik ola bilər? Bu xəstəlik ilk növbədə irsidir. Yəni, bunun böyük bir hissəsi irs olaraq ötürülən, genetik olaraq ötürülən olduğu üçün. Bu insanların valideynlərində, qardaş bacılarında bu xəstəliyə rast gəlinibsə, bu insanlar müayinəyə getməlidirlər. Yəni, bunu bir dəfəli inkar etmək üçün və ya uzun müddət inkar etmək üçün müayinə olunmalıdırlar. Amma xəstəliyin əlamətləri necə başlayır? Xəstəliyin əlamətləri səhərlər, baş ağrıları, yüngül göz bulanmaları, axşama doğru isə ışıq, mənbəyin ətrafında göy qurşağı kimi rəhli darələrin görünməyi bu artıq qlaukomanın əlamətlərini göstərir. Ən sənayəsində bəzən ağrılar, bəzən keçici baş ağrılar, göz ətrafı ağrılar, bəzən keçici göz bulanmaları. Yəni, bu demək deyil ki, 100%, amma bu insanlar, yəni bir yerdən bir xəbərdarlıqdır bunlara ki, müayinə olun. Reallıq nədir? Nə vaxt müraciət edirlər sizə? Reallıq çox gec formada müraciət edir. Kimsə salam verir, əlini görmür və yaxud tez-tez qəza edir. Bu güc strukturlarında çalışan insanlar, hərbidə, polisdə, müxtəlif çalışan insanlar, bunlar ildə 2 dəfə dispanserizəsi keçirildiyi üçün, mən özüm hərbiçi olmuşam, bu insanlara daha tez aşkar olunur. Yəni, kim ki dispanserizəsi keçir, bunlara daha tez aşkar olunur. Amma çox vaxt hallarda, özəlliklə, bir 10 il əvvəl bu xəstəlikdən bir yüzlərlə insan kör olurdu. Yəni, ən böyük problemimiz o idi. O zaman sualımı belə verim. Hər qlaukoma xəstəsinin aqibəti körlüqdür mü? Əgər ömür imkan versə, bəli. Əgər müalicə olunmasa, müalicə olunmasa, heç bir problem yoxdur. Bir insanlar ömürlərinin axırına qədər görürlər. Yəni, müalicə vaxtında başlansa, itirilən, indi açıq danışıq, mən bildiyimə görə, itirilən görməni bərpa eləmək olmur. Amma qalan görmənin saxlamaq olur. Orada 3 qrup, insan niyə kör olur, niyə görməsilə? Burada görməsiləri deyilən bir struktur var, beynimizdən gözə gələn. Kobud formada deyəcəm, avtomobilin faralarına gələn provolkalar, o nagillər kimi. Bunlar göz təzyiqinin artması nəticəsində zədələnirlər. Bunların bir hissəsi ölür, atrofiya olunur. Bir hissəsi hələ sağdır, bir hissəsi də yarım sağdırlar, belə ölümcül vəziyyətlərdirlər. Vaxtında aparılan müalicə bu yarım sağları heç olmasa sağlam vəziyyətə qaytara bilirlər. Az da olsa müalicə nəticəsində əgər bir inkişaf etmiş qlaukoma gəlibsə, nisbətən görməni bərpa eləmək olur. Amma hadisənin başlanğıcında bunu tutmaq lazımdır. Təzə başlayarkən bunu tutmaq lazımdır. Deyə bilər ki, doktor, təzyiq normaldır, biz nətər bunu? Bunun xüsusi müayinə üsulları var. İndiki dövrdə xüsusi çox texnologiya inkişaf eləmiş bir cihazlar var. Bu cihazlarla biz artıq xəstəliyin baş verməsindən 3-5 il əvvəl xəstəliyin ola biləcəyini biz müəyyən edirik. Yəni, bu üsullarla, dediyim kimi, risk qrupunda olan insanlar, bunlar kimdir? Diabet xəstələridir, bunlar yüksək miyop xəstələridir, bunlar ailə hekayəsində qlaukom olmuş xəstələrdir.
bunlar gençliğinde veya yaşama hayatının hansı dövründe qan itirmiş xəstələrdi veya bunlar çok aşağı arterial təzyiqə malik olan insanlardı ki bu insanlarda glaukomanın olma ihtimali çok yüksəkdir. Yox çok yox yüksəkdir. Və mən tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki Spera Hospital sizə çok gözəl bir fürsət verib. Belə ki hər zaman sağlamınıza dəyər verən Spera Hospitaldan sağlamlığınızın dəyərini bilənlərə yeni kampaniya var. Klinikada pulsuz həkim müayinəsi aksiyası keçirilir və 3 gün ərzində bugün sabah və birisi gün oktyabrın 5-i 6-sı və 7-sində klinikada məşhur oftalmoloq cərrah Anar Quliyevin müayinəsi tamamilə ödənişsiz həyata keçiriləcək. Bundan əlavə şəhid ailələri və qazilər cərrah tərəfindən pulsuz əməliyyat olunacaqlar. Fürsətdən istifadə etməyə və əvvəlcədən qəbula yazılmağa tələsin. Ekranda da nömrələri görürsüz. Sağlamlığınızı Spera Hospitalın peşəkar həkimlərinə etibar edə bilərsiniz. Çünki sağlamlığınız onlar üçün, elə bizim üçün də dəyərlidir. Ünvan Nəsimi rayonu 20 Yanvar küçəsi 1B Şamaxinka adlanan ərazidə yerləşir və əlaqə nömrəsi 012-430-4303 və ya 050-347-90-09. Şamaxinka deyəndə bu keçmiş Dobramet klinikasıdır. Bəli, keçmiş imperial şadlıq övrünün böyründə. Aha, Spera Hospital olub və məncə müraciət edin. Ən azından ilkin göz müayinəsində bu konsultasiya nə daxili? Doktor, yəqin ki... Görmə tilin təyini, göyün biomikroskopiyası, refraksiya, yəni dərəcəsinin ölçülməsi. Aha. Yəni şua sınırmadan bir də təbii ki, göz daxili təzyiqin ölçülməsi. Ölçülməsi də daxildir. Bu mütləq olmalıdır. Yəni bu olmazsa olmazıdır bu işin. Müasir tonometrlər var. Air puff tonometr. Bəli, hava ilə, ölçülür. Yəni ağrılı prosedur deyil, sadəcə gedirsiniz, müəyyən problem varsa ilkin mərhələdə bunu aşkar edib Anar doktor sizə yardım edəcəkdir və burada şəhid ailələri və qazilərimiz üçün də etdiyiniz kampaniya üçün də sizə təşəkkür edirik. Hər birimizin vətəndaşlıq borcudur. O borcumuz. Bəli, və sizin də nəzərə alsaq ki 27 il təcrübəniz var, tərbiyəçi olmusunuz. Bu təbii ki təcrübəli deyil. Glaukoma və müasir oftalmologiya. Məsələn, eynəkdən azad olmaq. 10 saniyədə lazer işlədi, əla gördü. Katarakta əməliyyatı. Girdi əməliyyata, 10 dəqiqədə bilur çıxarıldı, yerinə linza qoydu. Deyir, mən heç 15 yaşımda belə görmürdüm. Hər kəs məmnundur, hər şey əladır. Glaukomada necədir vəziyyət? Glaukomada biraz vəziyyət fərqlidir. Glaukomada ən öncəliyimiz önləyici tədbirlərdir. Yəni burada profilaktikanın çox böyük rolu var. Tibbi marifləndirmənin çox böyük rolu var. İnsanlara, kütlələrə çatdırmaq lazımdır. Dediyim, risk qrupunda olan insanlar mütləq müayinələrini həyata keçirməlidir. Glaukoma hətta uşaq yaşlarında belə olur. Anadan gəlmə glaukomalar var. Bunlarla çox rastlaşırıq. Məsələn, valideynlər xəbərləri olmur, uşaq çox ağlayır. Bəzən deyir, doktor, uşağın gözü nəsə böyükdür. Mütləq glaukoma şübhəsi var. Bəzən deyir, nə qəşəng gözləri var. Bəli, iri gözləri var. Bunlar glaukomanın əlamətləridir. Ondan başqa uşaqlıq dövrünün glaukomaları var, gənclik dövrünün glaukomaları var. Daim baş ağrıyır, daim mənim öz dostumda olub, yaxın dostumda olub. Bu həmişə baş ağrıyır, öbür dostumuz da həkimdir, bunu apardı, MRT müayinəsi oldu, nevropatologun yanında. Bir gün oturub çörək yiyəndə bu dedi ki, mən ışığın ətrafında rəhli dairələr görürəm. Həmən dəqiqə dedim, qalxdıq getdi, göz təqizini östüyü, bunun göz təqizini çox yüksək, çox yüksək. Görmətriliyi də azalmışdı. Biz onu əməliyyat elədik, onu ən müasir üsulla əməliyyat elədik, xüsusi şuntlar var. Gözə yerləşdirilən, implantı olan şuntlar var. Çünki gənc adam idi, bunun həyatı qabaqdadır. Şunt dediniz Ahmet Klapandır, yoxsa? Yox, Ahmet Klapan deyil. Ahmet Klapan hadisələrin ən axırında edir. Artıq glaukomada aparılan əməliyyatlar, heç bir nəticə vermirsə, məcbur Ahmet Valv implant edir. Bu, ondan deyil. Bu, ekspres şunt adlanan bir kiçik device-dir. Bəli, kənara axsın, gözün içindən. Çünki adi halda oradan biz filtrasiya açarkən o bəzən bağlanır. Bəzən yox. Bağlanır. Çünki elədiyimiz hazırda klasik olaraq həyata keçirilən trabekuloektomiya əməliyyatı 100 ildir həyata keçirilir. Yəni, keçən əsrin əvvəldə neyiniksə, indi də elədir. Düzdür, bəzi modifikasiyaları var. Amma bu tamamilə yeni bir şey idi. Bu ekspres bunu həyata. Çünki gənc adam idi, ona görməsi çox vacib idi. Biz onu həyata keçirdik. O insanın bugün də 100% görməsi var. Çünki bu bir sözü onun. Yəni, ki, mənim başım ağrıyır və rəngli dairələr. O rəngli dairələr bizə. Yəni, burada bir şikayət, ciddi bir xəstəliyin əlaməti ola bilər. Əslində, mənim də başıma gəlib və artıq biz 11 ildir o insanla dostluq eləyirik. Biz 2 ay gec tanış olsaydıq, o adam indi kör olardı 11 il öncə. Amma bilirdi problemini. Sadəcə, burada nə idi şikayət? Uşaqlıqdan problem var idi. Valideynlər gec bilib və nəticədə
bu insanın davamlı istifadə etdiyi təzyiq sağlayıcı dərmanlar onun digər orqan və sistemlərdə mənfi təsir edir. Bax, o məsələyə də toxunmaq istəyirəm ki, bu dərmanları necə istifadə eləmək lazımdır. Bəzi insanlar bax, oturub bizi izləyir, həmən qlokoma xəstəsi, dərmanımı tökürəm və salam. Bu dərmanların yenilənib müasir nəsil varmı? Bu dərmanlar müxtəlif qrupa aid olanlar. Məqsəd burada göz daxili təzyiqi azaltmaq, yəni mayenin xaricə axmasını artırmaq, maye ifrazını da azaltmaq. Bundan ibarətdir. Bu müxtəlif qrup dərmanlardır. Bunlar beta blokatorlardır, bunlar karbonik anhidraz inhibitorları, fermentlərdir, kalsium kanal blokerləridir. Bir çox buna bənzər cihazlardır. Maye ifrazını diurezi artıran dərmanlardır. Bunların hər biri orqanizm üçün kifayət qədər təsirləri olan bioloji aktiv dərman maddələrdir. Bunları təyin edərkən mütləq xəstənin ümumi vəziyyəti nəzərə alınmalıdır. Məsələn, xəstədə obstruktiv bronxit varsa və ya asma komponenti ilə olan asmatik problem, bunlara biz beta blokatorlar təyin edərkən bu xəstələrdə mütləq bu bronxitlərdə artır, kəskinləşmə olacaq və ya ürək problemləri varsa bu insanlarda və ya biz diuretik dərmanları təyin edərkən böyrək problemi olan insanlarda mütləq bunlar nəzərə alınmalıdır. Bir də dərmanlara belə bir... Olmaz. Mütləq o həkimlə məsləhətləşməlidir. Başqa problemləri varsa, böyrək cəhətdən nefroloqla məsləhətləşməlidir, kardioloqla məsləhətləşməlidir, bu insanlar müayinəyə göndərilməlidir. Bir də dərmanlar uzun müddət tökərsən, gözün özündə problemlər yarana bilir. Bunların birincisi quru gözdür. Keçən dəfə danışmışdıq, istənilən dərmanın tərkibində qoruyucu maddə var. Düzdür, son dövrlərdə qoruyucu maddə olmayan dərmanlar istehsal olunur. Amma bir uzun müddət bunları tökərkən bu adamlarda quru göz yarana bilir. Bunun qarşısı alınmalıdır. Ondan başqa bu dərmanlar uzun müddət tökərkən orqanizm alışır. Xəstələr dərman tökdüyünüzə nə deyir ki, daim bu dərman mənim göz təzyiqim aşağısa, əslində elə deyil. Bir müddətdən keçəndən sonra artıq bu dərmana öyrəşməm elə gəlir. Həmin dərman, həmin dozu da artıq gözün təzyiqini aşağı sala bilmir. Və ya elə bir həddə salır ki, bu xədd təhlükəli bir həddir. Onun üçün, çünki bizim göz müalicə edərkən qlakomadan bizim hədəf təzyiqlərimiz olur. Target təzyiqlərimiz olur ki, biz bunları əldə eləməliyik, sonra da müalicəni davam elətdirməliyik. Doktor, bəs elə bir dərman varmı ki, məsələn, bu dərmanı içən insanlarda göz təzyiqi yüksələ bilər, o dərmanın yan təsiri kimi? Ola bilər, ola bilər. Mütləq, məsələn, bizim hamımız uzun müddətli qəbulu steroid, hormonal period, yəni belə deyim insanla prednizolon qəbulu, dexamitazon qəbulu, reumatoid artritləri olan, bəzi sistem xəstəlikləri olan insanlar bu dərmanları uzun müddət illərlə qəbul edirlər. Bu xəstələrdə qlakomanın və kataraktanın əmələ gəlməsi faizi çox yüksəkdir. Onun üçün daimi həkim təyin edərkən, 28 gündən bir və ya 2 aydan bir, 3 aydan bir dərmanın dozasından asılı olaraq. Çünki bu xəstəliklərdə kəskinləşmə olanda bunlar dozanı artırırlar, sonra azaldırlar. Ona görə mütləq həmin bu hadisələri edərkən, bu təyinatları verərkən göz həkimindən konsultasiya mütləq vacibdir. Elə konsultasiya demişkən, dostlar, nəzərinizə çatdırım ki, Spera Hospital 3 gün ərzində sizə pulsuz müayinə təqdim edir. Belə ki, o 3 gün ərzində bugün, sabah və birisi gün, oktyabrın 5-i, 6-sı və 7-si klinikada məşhur oftalmoloq ilə qonağımız Cərrah Anar Quliyevin müayinəsi tamamilə ödənişsiz olacaq. Bundan əlavə şəhid ailələri və qazilər cərrah tərəfindən pulsuz əməliyyatı olunacaq. Fürsətdən istifadə etməyə və əvvəlcədən qəbula yazılmağa tələsin. Telefonları ekranlarımızda görürsünüz, mən də səsləndirəcəm. Sağlamlığınızı Spera Hospitalın peşəkar həkimlərinə etibar edin, çünki sağlamlığınız onlar üçün də, bizim üçün də dəyərlidir. Ünvan Nəsimi rayonu 20 yanvar küçəsi 1B Şamaxinka adlanan ərazi keçmiş Dabramyet klinikası. Əlaqə nömrəsi 012-430-43-03-347-90-09. Elə bax, sizin klinika elə bir yerində yerləşir ki, bölgələrdən rahat gəlmək olur, xüsusən şimal tərəfdən, elə canubdan da gəlmək olur. Rahatdır. Belə bölgələrdən danışmışkən, qlaukoma xəstəliyi daha çox hansı bölgələrdə rast gəlirik varmı? Belə ki, bu rayonlarda daha çox görürük və səbəbi? Belə deyim, qlaukoma son illər Azərbaycanda bu problemi qismən həll eləmişik. O mənada ki, çoxlu sayda göz təzyiq edilən cihazlar, çox sayda keçirilən dispanserizasiyalar, aksiyalar, bütün bu kampaniyalar aşkar edilməni artırmışdır qlaukoma xəstəliyinin. Erkən dövrlərində diaqnozda aşkar edilməni artırmışdı. Profilaktikası yüksək səviyyədə keçirilmişdi. Amma yenə də o rayonlardakı o tibbi təchizat nisbətən aşağıdır. O rayonlardakı qohum evliliyi yüksəkdir. Mariflənmə aşağıdır. O rayonlarda daha çox rast gəlir. Amma bir faktı deyim sizə. Bu xəstəlik müxtəlif irqlərdə müxtəlif formaları var. Məsələn, Afrikalılarda
bu xəstəliyin qapalı bucaqlı glaukoma deyilən bir forması daha çox yayılıb. Məsələn, Afrika araşdırmalara görə Afrikan Amerikanlarda Avropa Amerikanlarına nisbətən 5 dəfə çoxdur. Uzaq Şərq xalqlarında başqa bir forması. Skandinav xalqlarında, Yaponlarda və Azərbaycanın Azərbaycanda, özəlliklə Azərbaycanın şimal rayonlarında pseudoks faliativ sindrom deyilən bir forması. Bunun nəticəsində əmələ gələn glaukoma forması. Cənub nisbətən rayonlarımızda isə pigmentar, yəni pigmenti yüksək olan rayonlarda, tünd rəngli insanlarda isə bu dərisi tünd olan insanlarda isə pigmentar glaukoma forması yayılmışdır. Onda belə çünki siz xəstənin gözünə baxıb artıq deyə bilərsiniz ki, hə, sən masalıdan gəlmirsən, yox, sən qurbadan gəlmirsən, qusaldan gəlmirsən. Çox şükürlər ki, bizim xalq qarışıb, artıq regionlar belə yoxdur, amma yenə də çox rast gəlinən belə bir pseudoks faliativ sindrom deyilən, ən çox Skandinaviya xalqlarında bu yayılıb. 30 ildən çox təcrübəniz var, səhv etmirəmsə. Bəli. Neçə dənə göz görmüşsünüz? Neçə insanın gözünə baxmışsınız? Yəni, xatırlamışsınız? Onu bilirəm ki, 30 minə yaxın əməliyyat eləmişəm. 30 minə yaxın əməliyyat eləmişsiniz. Ay aman. Yəni, bir ilə 1000 əməliyyat belə çıxır da, orta hesabla. Böyük əməliyyatlar deyirəm, yəni, mürəkkəbəm. Bax, sizin bir həkim olaraq, deyək ki, 30 il öncəki Anar Quliyev və bugün müasir oftalmologiyadan danışanda nə sevinir və yaxud tələbələrinizə və ya digər daha gənc həkimlərə danışanda deyirsiniz ki, bəs biz o vaxtı bunu filan diagnozu qoymaq üçün belə üsullara əl atırdı, bugün daha şanslısınız ki, filan şeylər var. Çox şanslı, bugün çox şanslı. Nə dəyişib 30 il öncəki və bugünkü oftalmologiyada? İlk öncə çox şanslıdırlar, çünki Azərbaycan bu sahədə mən bunu mübaliğəsiz deyirəm, həqiqə edilmədim. SNG ölkələrində də məlumatım var. Məsələn, Ukraynada bir hadisə olmuşdu dostumla əlaqədə, biz normal göz klinikası tapa bilmədik. SNG ölkələrindən biz 5-7 il öndəyik. Mən hətta SNG-nin inkişaf eləmiş Rusiya, Qazaxıstan və bu biri ölkələri, Belarusiya, Ukraynanı deyirəm, 5-7 il öndəyik. İkinci tərəfdə təhsil çox yüksək səviyyədədir. Bizim üstünlüyümüz nədir? Biz türkcəmiz yaxşı olduğu üçün Türkiyədə təhsil almaq imkanına malikik. Bu, böyük bir təcrübədir. Ondan başqa, rus dilini bilməmizə Rusiyada. Yəni, bu ikisini müqayisə edə bilirik. Avropanı müqayisə edə bilirik. Avropa ölkələrinə gedib. Azərbaycanda çox gözəl bir tendensiya var. İnsanlar övladlarını ingilisə öyrədilər. İstənilən yaxşı təhsil almaq üçün ingilisə vacibdir. Olmazsa olmazdır. Həkimlik olsun, mühəndisliyi olsun, nə hansı sahə olsun, hüquq olsun. Mütləq bu bilməlisiniz ki, bu ingilisə, bütün ədəbiyyat ingilisədir. Biz onları görürük, fərqləndirə bilirik. Yəni, bu üstünlüyümüz var. O biri respublikalara keçmiş SSR respublikalarına nisbətən bizim belə təhsildə üstünlüyümüz var. Ondan başqa ölkəmiz inkişaf edirik, iqtisadi cəhətdən inkişaf elədiyi üçün təminat çox yüksək səviyyədədir. Cihaz avadanlıq olaraq deyirəm. Həm mütəxəssis, həm cihaz avadanlıq, həm idarə etmədə. Çünki Azərbaycanda özəl səhiyyə artıq çox inkişaf edibdir. Görün, nə böyük xəstəxanalarımız var özəl səhiyyədə. Bu, imkan verir ki, bizim insanlar, yəni bunu biz görmürük. Çünki vaxt keçdikcə, amma kənardan gələn bir insan, dostlarım var mənim. Özbəkistandan, məsələn, göz həkimi dostum var. O, bura gələndə o fərqi görür. 5 ildən bir, 10 ildən bir bura gəlir. Və ya Türkiyədən gələn həkimlər görsən, onlar gəlib bu fərqi görürlər. Biz görmürük, çünki hadisənin içindəyik. Ən azından artıq bu əməliyyatların, yəni gözümüzlə bağlı hər hansı bir problemimiz varsa, xarici ölkəyə getməyə ehtiyac yoxdur. Bəzən də ondan yüksək səviyyədə. Bəli, bunun üçün də müraciət edirsiniz Hara Spera Hospitala və nəzərə alsaq ki, 3 gün müayinələr ödənişsizdir. Bugün sabah birisi gün müayinələr ödənişsizdir. Gedin, Anar doktor baxsın, ən azından hansı bir problem varsa, vaxtında onu aşkar edin və xud bəlkə ilə deyəcək ki, hər şey əladır, get bilirdən sonra kontrol müayinəyə gələrsən. Çox sağ olun, doktor. Minnətdaram sizə, Allah sizin kimi həkimləri səhiyyəmizə çox görməsin. Spera Hospitalın oftalmoloqu cərrahı Anar Quliyev studiyamızın qonağı idi. Biz ayrılırıq qısa bir fasiləyə. Fasilədən sonra digər qonağımızla başqa bir mövzuda danışacaq. Niyə qadınların yerişi 50 yaşdan sonra dəyişir? Bunu müzakirə edəcəyik. Can gündən davam edir dostlar və növbəti qonağımızla da əslində çox vacib bir məsələyə toxunacaq. Bu bizim oynaqlarımız, ümumiyyətlə oynaq müalicəsi və bu müalicədə biz əgər müasirlikdən danışırıqsa, tibbin nə qədər güclü olduğundan hər gün eşidirik və danışırıqsa, gəlin elə bu işin peşəkarlarından məsələ ilə bağlı məlumat alaq ki, ən azından problem yarananda doğru ünvana gedək ki, qaş düzəldən yerdə vurub gözü çıxartmayaq, elə deyilmi? Qonağımız Baku Medical Plaza-nın Babək filialının ortopedi-travmatoloq uzmanı
olan doktor Mahmud Bilir hal-hazırda studiyamızdadır. Hoş gelmişsiniz, her vaxtınız xeyir olsun. Biz bugün çok eşidirik. Açığı benim için bir yenilik idi. Qohumlarımdan biri zəng eləyəndə dedi, soruşdu ki, tutum. Kızım, bəs mən eşitmişəm ki, kök hüceyrə eləyirlər. Əməliyyatsız müalicə mümkündür. Evet, evet. Nədir bu kök hüceyrə? Şimdi kök hücre hastanın kendi karın piyinden piyi götürülerek tamamen mekanik, herhangi bir ilaç verilmeden mekanik yöntemlerle kök hücrelerin bu piyden ayrıştırılıp sorunlu bölgeye enjekte edilmesi. Yani şiprizle sorunlu bölgeye veriyoruz. Örnek dizdeki kıkırdak problemlerinde bu hazırladığımız piyden götürdüğümüz kök hücreleri şiprizle oynak aralığına veriyoruz. Necə ki, məsələn, özümüzə edirik bu proseduru müəyyən problemli bölgələrə, evet. Eyni mi? Aslında benzer mekanizmalar. Yani bu kök hücre dediğimiz Hı-hı. hücreler çok aslında doğru tabiridir bu. Çok akıllı hücrelerdir. Hı-hı. Nerede bir problem varsa oraya gidip oradaki bozulan hücrelere benziyor. Bunu nasıl yapıyor? Tıpkı bizim telefonlardaki mesajlar gibi. Bir probleminiz olduğunda mesaj gönderiyorsunuz ya da arıyorsunuz. Bu da onun gibi bir şey. Dünen gönderebilmedi bütün dünya mesaj. Evet. Çökmüştüm evet. O da aslında şeye benziyor. Bunu en çok bizim kullandığımız yer kıkırdak. Niye kıkırdakta kullanıyoruz? Normalde vücutta bir hasar oluştuğu zaman dediğim gibi hasarlı bölge uyarı gönderir. Stokin dediğimiz bazı biraz. Evet. Aha. Uyarı gönderir bu gidip kök hücrelerden. Burada problem var diyor. Oraya bir mesaj gidiyor. Kök hücre kalkıp gene damar yoluyla bacağınızı kestiniz, bacağınızdaki dokuyu iyileştirmeye geliyor. Oraya benziyor. Kim yardım istediyse ona yardıma gidiyor. Hı hı. O zaman niye kıkırdakta yapıyoruz? Vücut kendi düzeltiyorsa. Niye? Kıkırdakta özellikle diz ekleminde orada sinovial sıvı dediğimiz bir sıvı var. Bu sıvının ne yazık ki çok bir az bir besleyici özelliği var. Ve kıkırdakta da damar yok. Damar kendi başına, kıkırdak kendi başına oluşan bir hasarı gideremiyor. Hı hı. Onun için biz dışarıdan destek veriyoruz. Yani kök hücreyi oraya verdiğimiz zaman biz aslında damar yoluyla elemeyene kömeğidir. Evet. Damar yoluyla gelecek şey biz yolu kısaltmış oluyoruz. Gelemiyor daha doğrusu. Ona yeni bir yol açmış oluyoruz. Yani deyək ki bir vitamini mən belə qəbul edirəm. Gözlərim gedib hansı orqanıma müsbət olur. Bir de var ki damardan vurulan o vitamini daha tez təsir edir. Eyni mi? Aynı değil aslında. Kök hücreyi gətirib aslında məhz damara vurur. Kıkırdakta özellikle şey olmadığı için, damar olmadığı için yardım da isteyemiyor, istese bile yardım gelemiyor oraya. Hı hı. Biz bunu direkt yoldan aldığımız kök hücreyi, damar yoluyla gelecek olan kök hücreyi biz alıp diz içine verip oraya beslemesini sağlıyoruz. Benden bir həkim kimi de maraqlıdır. Mesela ki, ben həkim olsam, ben patientiniz olsam, gelsem veya bir yaxınım için, ben sizden böyle bir şey soruşuram ki, neçə ildir bu hayata keçirilir kök hücreyle? Aslında ben, çok... Neticeler nedir? Uzun dönemde, son 10 yılda özellikle çok hızlı ilerlemeye başladı ve bu ilerleyen yıllarda tıpta çok daha üst seviyeye geleceğini düşündüğümüz yöntemler. Mesela 3-4 yıl önce icra olunan ameliyatın bugün neticesi nedir? Necədir? İyi, çok iyi sonuçlar yok. Yalnız orada bir bilgi kirliliği var. Kök hücre aslında ameliyata alternatif değildir. Ameliyat olması gereken, o aşamaya gelen hastanın ameliyat olması gerekir. Kök hücre daha çok seçilmiş, iyi seçilmiş hastalarda iyi sonuçlar aldığımız çok böyle muasır bir tedavi yöntemi. Yani biz diyebilmeliyiz, gel bunu edə, kömək eləməsi, sonra əməliyyata gedərik. Bir zararı yok. Hastanın tamamen kendi hücresi olduğu için, özellikle genç yaşlarda bunu denemenin bir zararı yok. Çünkü bu örnek, dizden örnek verelim. Bununla tedavi olmadığı zaman ya da artık üçüncü derecede, artık ben dördüncü derece son aşamaya gelmiş artrozlara yapmıyorum. Daha erken evrelerde yapıyoruz. Aha. Ama genç hastalarda bu süreci tamamen önüne geçemesek de en azından geciktirmek için protez yaşına gelene kadar kök hücre uygulamalar yapılabilir gençlerde. Hocam başka bir şey de bana maraqlıdır ki, bak biz bir de eşidirik ki oynağın içine iğne vururlar. Evet. Bu hyaluron turşusudur. Evet. Kök hücreyle onun fərqi veya xəstələr yani sizden soruşur ki, hansı daha yaxşıdır? Tabii ki kök hücre. Kök hücrede milyonlarca öncül hücre var. Öncül hücre nedir? Örnek veriyorum işte. Bu kıkırdakta bir yaralanma olduğu zaman oraya verdiğimizde kıkırdak hücreleri, yine orada sitokinler var ama eklem içine verdiğimiz kök hücreler gidip oraya bir ağ gibi yapışıyor. Ve oraya benzemeye çalışıyor. Hem de öz hücreyremdi. Öz hücreyresi bir yan etkisi yok. Çok
bir ameliyathane şartlarında, steril şartlarda yapılması gereken 20 dakikalık, yarım saatlik bir prosedür. Hastanede yatmayı gerektirmiyor. Neçe defa olunur bu prosedür ki netice olsun? Biz bir kere yapıyoruz. Bir defa edirsiniz. Bir defa yapıyoruz. Hansı daha ucuzdu? Kök hücre yoksa yalın turşusu? Kök hücre pahalı, pahalı. Daha pahalı. Yalın turşusu yani o daha kısa etkili. Daha bu tedaviler yokken, PRP yokken, kök hücre yokken en eski tedavi yönteminden biri bu. Hyaluronik asit turşusu aslında zamanda güzel sonuçlar da alınıyordu ama PRP ve kök hücreyle karşılaştırılmazdı. Neçə müddət sonra təkrar lazım olunabilir? Məsələn, o digər iğnələrdə necə olur? Xəstə elə gəlir ki, elə bil ki daha da pisləşdi oynağım. Bu iğnəni vurdum, biraz yaxşı oldum, sonra daha da pisləşdi. Bu şikayəti tez-tez eşitmişsiniz sizdə. Yəni ya xəstə alışır o yaxşı halına, sonra ağrılar başlanır ona daha gəlir pisləşir. Daha pisləşməyi bəkləmiyoruz. Ən azından orada bir eklem sıvısını taklit edən bu yumurtanın beyazı gibi bir bənzər çözünürlükdə kıvamda bir yapı. En azından bunun bu tıpkı maşın yağlar gibi, onun gibi yağlama etkisi var. Daha kötü olma gibi bir durum olur. Olmaz. En kötü durum nedir? Hiç fayda görmemesi. Bu şeyden danışalım, iğnelerden danışalım. Evet, kök iğnelerden. Bəs kök hücrede neçə müddət idare edir hasta mesela bir prosedurdan tamamen, sonra? Tamamen hastaya göre değişiyor. Hastalığın evresine göre değişiyor, kilosuna göre değişiyor. Eğer bir mekanik problem varsa, atıyorum dizinde eğrilik varsa, genç hasta tek başına kök hücre bunu tedavi etmeyecektir. Bunu ameliyatla düzeltip, uygun dizilimde düzeltip, onunla beraber kök hücre yaptığınız zaman çok daha fazla etki gösterecek. Hastalığın evresi çok önemli. Hastanın yaşı önemli. Bizim yaşlanmayla beraber gene kök hücre var vücutta. Ama kalitesi daha aşağıdır. Daha aşağı. Bəs deyək ki, yaşlı qadındır, kök hücre istəyir. Kalitesi daha yaxşı olsun diye övladından götürə bilərsiniz. Yoxsa öz hücrəsi olmalı? Yok, özündən, özündən. O zaman bağışıklık baskılayıcı ilaçlar kullanmak gerekebilir. Oraya girmiyor. Yani ancaq öz hücrələrini istifadə etmək olar. Yani yaşa bağlı olarak bəs necəsi onların keyfiyyətini artırmaq olar mı? Hansısa dərmanlarına o kök hücrələrin? Şimdi bu kök hücre tabii ki çok şu anda kullandığımız doğru seçilmiş hasta çok iyi sonuç aldığımız bir tedavi yöntemi. Ama diğer örnek veriyorum işte bu artık çekisi olan hastanın kilosunu azaltması, diz egzersizleri, işte fizyoterapiler bunlarla kombine edildiği zaman çok başarılı. Bu bir mucize değil. Aha. Çok güzel bir destekleyici, çok iyi bir yöntem. Ama bunlarla beraber olduğu zaman istediğim sonuçları alma ihtimali çok daha fazla. Okey. Hansını daha tez eləyək? Kök hücre edək, sonra arıqlayaq ve fizyoterapiye başlayaq. Yoksa arıqlayaq, yani sonra gələk kök hücre. Yani beden kütle indeksi biliyorsunuz 30'un üstünde olan hastalarda çok fazla yük bindiği için bunların efekti de azalıyor. Obez, morbid obezlerde bunu yapmak tabii doğru ki, o, değil. Tabii ki o oynak hesaplanmıyor bak o çekiye. Evet. Yani hastanın zayıflaması daha uygun olacaktır. Zayıfladıktan sonra yapmak daha uygun olacaktır. Ama bunun bir zararı yok. Zayıflayamayan hastada da bunların bir de anti-inflamatuar etkisi var. Yalancı bir etkidir aslında kısa süreli. Tıpkı ağrı kesiciler gibi oradaki enflamasyonu, yangıyı azaltıyor. Oradaki iltihabı azaltıyor. 2-3 hafta içinde bu etkisinden dolayı hastalar ağrısı azalıyor. Ama asıl iyileştirici etkisi 6 aydan sonra başlıyor. 1 yıla kadar da bu iyileştirme etkisi devam edebiliyor. Bak dersiniz ki arıqlamaq. Okey, arıqlamaq isteyene de gelir ya endokrinaya ya dahiliyece ya diyetoloğu da der ki gəz. Sonra da kimse der ki, sonra travmatoloğu der ki, yox gəzmə tez-tez gəzəndə de oynaqlar i̇şte geyilir. İşte ondan bizim diyetologlara ihtiyacımız var. Necə arıqlayacaq? Doğrudan da o tez-tez gəzəndə və yaxud plakanı düşüb çıxanda, düşəndə mi daha çox yük düşür oynağımıza, qalxanda mı daha çox yük düşür? Daha çok inerken, necə qoruyaq oynaqlarımız? İnerken daha çok ağrısı oluyor. Dediğim gibi arıklamak gerekiyor. Onun dışında dizde özellikle diz diğer oynaklar gibi soket oynak değil. Yani böyle birbirine oturan oynaklar değil. Tamamen bağlarımızla stabil duran bir oynaktır. Ona göre de dize çok fazla yük biniyor. Diz çevresi kaslar, bağlarımız ne kadar güçlü olursa kıkırdağa binen yük o kadar az olacaktır. Onun için fizyoterapi, idman son derece önemli. Yani gezmek diz oynaklarımızın yeğilmesine sebep olmuyor. En azından merdiven, yani plaken çıkıp inme, yokuş aşağı yokuş yukarı inmeleri yürüyecekse de düz yolda yürümesini tercih ediyoruz. Mesela deniz kenarı bulvarda, parkta gezmek en yakışsızdır. Çünkü düzdü, geniş yokuş yoktu. En rahatı da odur, eğer artık çeki varsa. Evet. Yaş ve yanaşı hastalıklar ne derecede önemlidir bu kök hücrede? Kök hücreleri... Yani en yaşlı hastanız ki netice görmüşsünüz. Yani 67 yaşında ama diz oynağı
yaşından daha gençti. Yani hı-hı, hastanın dizi yaşından daha genç. Yani kötü değildi dizi oynağı. Kimi hasta var 50 yaşında son aşamaya gelmiş, yapmıyoruz mesela. Hı-hı. Ama 65 yaşında dizi iyiyse kök hücre efektinin de azalabileceğini hastayı bilgilendirmek şartıyla yapıyoruz ve iyi sonuçlar da alıyoruz. Necə edək ki diz oynağımız gənc qalsın? Necə qoruyaq oynaqlarımızı? Hasta ki, vitamin mi, hasta yemek mi? Ne bileyim, neyle qoruyaq? Şimdi bu ne yazık ki yaşla beraber, özellikle 40'lı yaşlardan sonra tüm insanlarda yaşlanmayla beraber kıkırdaklarımızda incelme başlıyor. Hı hı. Bu kaçınılmaz bir süreç. Necə ki saçımız ağarır. Bu kaçınılmaz bir süreç. Hı hı. Aslında 40'lı yaşlarda hepimize başlıyor ama ne zaman ki tamamen inceldi, yumuşadı, o zaman ağrı duymaya başlıyoruz. Mesela bu, bunun önüne geçmek için işte mesela D vitamini mi içer, kolajen mi, kondroprotektör var mı? Kolajenler var, kondroprotektif ajanlar var. Bunlar çoğu ilaç değil, gıda takviyesi diye geçiyor, hı-hı, biliyorsunuz. Gıda alabilir. Evet. Bunlar çok uzun sürede 2 ay, 3 aylık tedaviler var. Hı-hı. Kullandırıyoruz ama bunlar emilimleri, oraya gitmeleri biraz daha uzun süren tedaviler. Hı-hı. O açıdan bunu beslemek için PRP'ler, kök hücreler, hatta hyaluronik asit turşularının enjeksiyonlarıyla bu süreç daha hızlandırılabilir. Paralel de olabilir yani. Kök hücre edip paralel de vitamin desteği vererek tabii ki. Bu insanlar hayat keyfiyyatını artırmalı. Evet. Çünkü de vitamini özün eksikliği de. Evet. Yaygın ağrılara neden oluyor zaten. Kemik kalitesini azaltıyor. Hı-hı. Deformasyonlara neden oluyor. Ve buradan bir meseleyi de nezerine çatdırım tamaşaçıların ki de vitamini değerleriniz 20-30'du diye arxayınlaşmayın. 50'nin 60'ın üzerine çıkarın. Hatta son protokollar 80-100'lerde tutulmuş. Deyir. Funksional tıbbi eğitimi aldığım için biz ümumiyyətlə 80'in üstüne çıxarın deyirik ve mütləq yanaşı olarak magnezyum istifadəsi de vacibdir ki o D vitamini biraz evvel evet, gelip çatmır. Bir de onu değerlerine baktırarak tabii çok ki, mütləq, görüyorum ben kendi kliniğimizde de görüyoruz, uygulamalarda da görüyoruz. Hasta geliyor, D vitamini kullanıyor 3 aydır, 4 aydır bakıldı mı diyorum, hiç bakılmamış. Hı hı. 3 ay, 4 ay hiç bakılmadan devam ediyor. Bunun da kendi zararları olabilir. Yani mutlaka hekim kontrolünde bakmak gerekiyor. Hı hı. Ve işin uzmanına bakmak gerekiyor. Değerlerine bakıp tabii daha ki, sonra. Tabii ki. İhtiyacı yoksa niye alsın? Biraz çünkü fazla. Mesela deyirler ki biz bütün yayı güneşlenmişik. Doktor hamımız kapkarayıq ama D vitamini vermişik. Analizler 10-15'dir. Ne bileyim, maksimum 20'dir. D vitamini olan vitamini aktifleştirir. Hı hı. Güneş ışığı. Vücutta eksikse aktifleştirecek bir şey olmayacak ve destek almak gerekiyor. İkinci mesele de sizin D vitamininiz, o güneşten aldığınız D vitamininiz bedende kalsın diye. Siz güneş koruyucusuz güneşlenmelisiniz. Minimum 24 saat duş kabul etmemelisiniz, o duş gelleri, sabunlar. Çünkü bunlar da sintezine mani olan faktörlerden. Ona göre eğer bütün yayı qaralmışsınız ama D vitamininiz yine aşağıdırsa bunun sebebi bu dediklerim olabilir. Buna göre de hocanın da dediği gibi önce qanda yoxlatdırın, ihtiyaç varsa kabul edin, arxayın olmayın ki yayda güneşlenmişim veya hut 2 ay önce kabul etmişim. Yaş dediniz, en genç mesela neçə yaşda pasiyenta olabilir veya hut diye ki hansıda bir travmadan sonra idman travmasından idman sonra. İdman travmalarında şöyle bir uygulamamız var. Basit bir kıkırdak yaralanması o anda bir şey vermese bile, semptom vermese bile yıllar sonra ağrıyla karşımıza çıkabiliyor. Hasta hı-hı, çoğu zaman hatırlamaz bile. Bu erken yaşlarda daha çok daha iyi sonuçlar alıyoruz. Menisküs yırtıklarında, bağ yaralanmalarında iyi sonuçlar alıyoruz. Bu demek değildir ki yani tam bir yırtık varsa menisküs ya da bağda tam bir kopma MRT varsa. MRT derek mi bakırsınız? Tabii. Hı-hı. MR, muayene. MR, mutlaka MR bakıyoruz o hastalara. Bazen mikro kırık dediğimiz uygulamalar yapıyoruz. Hı-hı. Kıkırdak hasarı varsa bile tek başta kök hücre yapmıyoruz. Artroskopi eşliğinde. Hı-hı. O bölgeleri tazeleyip kök hücre yaptığımız zaman daha iyi sonuçlar almaktayız. Menisküs yırtıklarına gelince bu üçüncü derece artık oynağı açılmış yırtıklarda bunun kök hücrenin tek başına etkili olmasını beklemeyiz. Hı-hı. Ama bir dejenerasyonda bir yırtık gibi çizilme gibi öyle diyeyim. Aşamalarda kök hücre tabii ki bunu iyileştiriyor. Teşekkür ederim size. Çok sağ olun dostlar ve doktor bizi izlediğiniz için siz de sağ olun. Ve son konağımız Baku Medical Plaza'nın Babek filialının ortoped travmatologu uzman doktor Mahmud Bilirdi dostlar. Çalışın sağlam olun ama sağlamlığınızda her hansı bir problem yaranıbsa mütləq peşekarlara müraciət edin. Peşekarları ise can güdənlə tanıyın.